Salam, xoş gördük dəyərli Laf TV izləyiciləri. Laf TV efirdə işini davam etdirir. Sizinlə studiyada mənəm Afət Tilman qızı. Laf TV-də müzakirə vaxtı dəyərli tamaşaçılarımız hər zamanki kimi studiyamızın qonağı ilə gündəmi müzakirə edəcəyik. Gündəm isə Müdafiə Nazirliyidir və Müdafiə Nazirliyində baş verənlərdir. Bugün bir neçə xəbər gəldi. Ordudan istifaya göndərilənlər, ehtiyata buraxılanlar barədə məlumatlar var, yeni təyinatlar barədə xəbərlər var. Və daha bir generalın vəzifəsindən azad olunması xəbəri gəldi. General-leytinant Heydər Piriyev Azərbaycan Milli Müdafiə Akademiyasının rektor vəzifəsindən azad edildi. Milli Müdafiə Akademiyasına Azərbaycan Silahlı Qüvvələrinin ehtiyatda olan polkovniki Gündüz Əbdülov rektor təyin edildi. Gündüz Əbdülov daha əvvəl Elm Təhsil Nazirliyinin Qarabağ Regional Təhsil İdarəsinin rəisi və təbibdə aparat rəisi kimi vəzifələrdə çalışıb. Bu təyinata qədər isə o, Elm və Təhsil Nazirliyinin Daxili Nəzarət Baş İdarəsinin rəisi vəzifəsini icra edib. Artıq Heydər Piriyevin yerinə təyinat da var və digər xəbərləri bir daha təkrarlayaq. Azərbaycanda generalların istifaya göndərilməsi, general-leytinant Ənvər Əfəndiyev, Müdafiə Nazirinin müavini, quru qoşunlarının komandanı vəzifəsindən azad edilib. General-leytinant Hikmət Mirzəyev, Müdafiə Nazirinin müavini vəzifəsinə təyin olunub və Azərbaycan ordusunun bir neçə vəzifəli şəxsi ehtiyata istifaya göndərilib. Müdafiə Nazirliyindən qeyd olunub ki, hərbi xidmət keçmə haqqında əsasnamənin müvafiq bəndinə əsasən həqiqi hərbi xidmətdə olmağın son yaş həddinə çatmış Azərbaycan ordusunun bir neçə vəzifəli şəxsi ehtiyata və ya istifaya göndərilib. Bu da Müdafiə Nazirliyinin açıqlaması. Əziz tamaşaçılarımız, və nələr olacaq və son zamanların müzakirə olunan mövzularından biri Müdafiə Nazirinin mülki şəxs olmasına dair xəbərlərdir. Eyni zamanda ödənişli hərbi xidmətə keçiləcəkmi Azərbaycanda? Bu suallar da aktuallaşıb. Bütün bu məsələləri müzakirə edəcəyik. Studiyamızın qonağı Müsavat Partiyasının başqanı Arif Hacılı ilə birgə. Xoş gəlmişsiniz Arif bəy. Çox sağ olun, Əbət xanım. Arif bəy, artıq xəbər məlumdur. Hər kəs bildi bu məlumatları və orduda artıq bu istifalar var, vəzifədən azad edilmələr var, ehtiyata buraxılmalar var. Sizcə bu nə ilə əlaqədardır və orduda islahatlar başlandı mı? Fikirlərini səsləndirməyə əsas var mı? Və bundan sonra hansı işlər həyata keçiriləcək? Buyurun. Çox sağ olun. Əslində, müxtəlif dövlət strukturlarında zaman-zaman dəyişikliklərin getməsi normal haldır. Ancaq Azərbaycanda biz belə görürük ki, istənilən vəzifəni tutan adamlar bir çox hallarda elə ömürlük həmin vəzifədə qalırlar. Ona görə belə dəyişikliklər bir sensasiya kimi səslənir. Mən General Mirzəyevin quru qoşunları komandanı və müdafiə nazirinin müavini seçilməsini müsbət hadisə kimi dəyərləndirirəm. Çünki Hikmət Mirzəyev 2-ci Qarabağ müharibəsində özünü doğrultmuş bir zabitdir. Həm də o xüsus təyinatlı qoşunların komandanı kimi ciddi bir hərbi hissə yaratmağa nail olmuşdu və bu hərbi hissənin 2-ci Qarabağ müharibəsində çox böyük bir rolu, çox böyük xidmətləri olmuşdu və heç kəs inkar edə bilməz ki, 2-ci Qarabağ müharibəsində qələbəmizdə əsas rol oynamış hərbi hissə məhz quru qoşunları idi və bunun da rəhbərliyi, quru qoşunların komandanı da, özür istəyirəm, xüsus təyinatlar qoşunların komandanı da Hikmət Mirzəyev idi. Eyni zamanda onun ciddi təşkilatçılıq qabiliyyətinin olması, hərbi strategiyanı yaxşı bilməsi, eyni zamanda hərbi qulluqçuların hərbi vəzifələrini yerinə yetirilməsi üçün onların hazırlıq işlərini kifayət qədər yüksək səviyyədə qura bilməsi barədə məlumatlar var və onun quru qoşunları komandanı təyin olunması da müsbət alır. Quru qoşunları komandanı orduda çox mühüm bir vəzifədir. Yəni, bəlkə də Müdafiə Nazirindən başqa nağah rəhisindən sonra ən mühüm vəzifədir və bu quru qoşunları komandanı yəqin ki, bütövlükdə Azərbaycan ordusunun yenidən qurulması istiqamətində ciddi işlər görəcək. Azərbaycan ordusu NATO standartlarına uyğun olaraq qurulur və 2-ci Qarabağ müharibəsində ordumuzun qazandığı uğurların əsas səbəblərindən də biri bundan ibarətdir. Görünür, bu proses davam etməkdədir. Eyni zamanda ordu üçün ən vacib olan məsələlər həm də döyüş təcrübəsi keçməkdir. Hal-hazırda Azərbaycanda kifayət qədər döyüş təcrübəsi keçən zabitlər, generallar, yüksək rütbəli zabitlər var və onların ordu komandanlığına gətirilməsi müsbət aldı. Və bundan sonrakı mərhələdə belə bir fikirlər paylaşılır ki, elə Müdafiə Naziri mülki şəxs olmalıdır. Zaman-zaman bu müzakirələr aparılırdı və Azərbaycanın NATO-ya
uyğunlaşdırılması, NATO standartlarına, Türkiye modeline keçidlə bağlı da başka fikirlər də var ki, ola bilsin ki, həm də ödənişli hərbi xidmətlər reallaşsın Azərbaycanda. Bu məsələlərlə də bağlı fikirlərinizi bilmək maraqlıdır. Müdafiə Naziri yalnız hərbi bir vəzifə deyil. Müdafiə Naziri həm də bir siyasi vəzifədir. Və dünyanın bir çox ölkələrində ən güclü orduları olan ölkələrində belə mülki şəxslərin müdafiə naziri olması halları var. Məsələn, dünyanın ən güclü ordusunun rəhbəri, Pentagonun rəhbəri Austin mülki şəxsdir. Və elə Türkiyədə mülki şəxslər uzun müddət daim deməli müdafiə naziri vəzifəsini tuturlar. Mənə gəlir ki, Azərbaycanda da mülki şəxsin müdafiə naziri olması qeyri-adi bir hadisə olmaz. Və hətta bir ödənişli hərbi xidmətlə də bağlı müzakirələr aparılır və Türkiyə bura nümunə götürülür ki, Türkiyədə məsələn ödənişli hərbi xidmət var. Pulunu ödə və hərbi xidmətdən artıq uzaqlaş bu fikirlər var. Amma Türkiyə ilə Azərbaycanı bu məsələdə müqayisə etmək biraz yanlışlıq da olardı. Çünki Türkiyədə əhalinin sayı ilə Azərbaycanda əhalinin sayını müqayisə edəndə bu fərq ortaya çıxır. Sonra başqa bir məsələ Azərbaycan hələ də düşməni ilə üz-üzədir. Tam sülh şəraiti bərqərar olmuyor. Yəni hər an müharibə ola bilər. Yəni bu problemlər də var. Belə olan təqdirdə siz necə hesab edirsiniz? Ödənişli hərbi xidməti keçmək reallaşa bilərmi Azərbaycan ordusunda? Yəni bu model gerçəkləşə bilərmi? Türkiyənin əhalisi çoxdur. Türkiyənin ərazisi də böyükdür. Yəni Türkiyənin ərazisi 700-800 min kilometrə yaxındır. Azərbaycan ərazisi isə 86,6 min kvadrat kilometrdir. Türkiyənin ərazisi təxminən Azərbaycan ərazisindən bir 8 dəfə, 9 dəfə böyükdür. Ona görə bu ərazinin qorunması vacibdir. Ondan başqa Türkiyənin ordusunun şəxsi heyətinin sayı da Azərbaycan ordusunun şəxsi heyətinin sayından qat-qat yüksəkdir. Və təəssüflə onu da qeyd etmək lazımdır ki, yalnız Azərbaycan deyil, elə Türkiyədə heç də dost dövlətlərlə əhatə olunmayıb və Türkiyənin özünə də hərbi təhlükələr mövcuddur. Həm daxildə orada daim gərginliklər saxlanılır və daxildə bu terrorçuların terror törətmələri, onların deməli faktiki olaraq Türkiyə dövlətinə daim daxildə sirkələmələri halları mövcuddur. Eyni zamanda Türkiyə həm də xaricdən hərbi baxımdan həm hətta təhdid olunan ölkələrdən biridir və bu da təbiidir, çünki Türkiyə indiki dövrdə xüsusi əhəmiyyət kəsb edən bir geopolitik ərazidə yerləşir. Elə bircə Bosfor və Dardanel boğazlarının Türkiyə ərazisində olmasının özü Qara dənizlə Aralıq dənizini, Aralıq dənizi ilə okeanı birləşdirən deməli bu boğazların həm də Türkiyənin ərazisindən keçməsi Türkiyənin əhəmiyyətini bütün dünya üçün həlledici olaraq artırır. Yəni bu baxımdan Türkiyənin güclü ordusunun olması və mühüm bir ordusunun olması həddən artıq vacibdir və təsadüfi deyil ki, Türkiyə ordusunu NATO-nun ikinci ordusu adlandırırlar. Azərbaycan da analoji olaraq belə bir sistemi Azərbaycana tətbiq edə bilər. Mən elə əvvəl dedim ki, Azərbaycan ordusu NATO standartlarına uyğun yenidən qurulur. Bu istiqamətdə proses hələ 2-ci Qarabağ müharibəsindən əvvəl başlamışdı və bu davam etməkdədir və davam etməlidir. Və əgər bu şəkildə ordunun qurulması istiqamətində proseslər gedirsə, orduya çağırış, orduda hərbi xidmət və digər məsələlər də NATO standartlarına uyğunlaşdırılmalıdır. Mənə elə gəlir ki, alternativ hərbi xidmət və ya peşəkar ordunun yaradılması, yəni əmaqlarının ödənilməsi ilə olan ordunun və uzun müddət hərbi xidmətdə olan əskərlərdən ibarət ordunun, hərbi qulluqçulardan ibarət ordunun yaradılması Azərbaycanın müdafiə qabiliyyətini yüksəldər. Və burada başqa bir məqam da var. Polkovnikdən bir sensasiyalı açıqlama da gəlib Üzeyir Cəfərovdan. O, Müdafiə Nazirliyində yeni həbslərin olacağının anonsunu verib və qeyd edib ki, istefaya ehtiyata göndərilənləri Müdafiə Nazirliyindəki 143 milyon manatlıq yeyinti məsələsinə zərrə qədər aidiyyatı yoxdur. Yəni, onların çox yaşından bağlı qədər olaraq vəzifələrini itiriblər və bu sırada Milli Müdafiə Akademiyasının rektoru general-leytinant Heydər Piriyevin adı çəkilib ki, yaşına görə ehtiyata göndərilib və eyni zamanda başqa generalların da ehtiyata göndərilməsi barədə məlumatlar paylaşılır və bildirilir ki, Müdafiə Nazirliyində bundan sonra nələr olacaq, vəzifəli şəxslərin həbs olunacağına dair xəbərlər var. Rüşvət və korrupsiya qalmaqalına görə tərtər işində də bundan sonra Müdafiə Nazirliyində təlatümlərin olacağı, vəzifəli şəxslərlə bağlı qərarların veriləcəyi, yəni kimi vəzifədən çıxarılacaqsa, kimsi də yeni bir
cinayət məsuliyyətinə cəlb olunacaq fikirləri paylaşıldı. İstəyərdim Müdafiə Nazirliyindəki bu yeyinti məsələlərinə də fikirlərinizi öyrənək. Çünki bilirsiniz ki, bununla bağlı məhkəmə prosesi gedir, artıq ifadələr də verilir və maraqlı məqamlar həm də ortaya çıxır, milyonluq yeyintidən söz gedir. Təəssüf ki, Azərbaycanın dövlət strukturlarında nəinki milyonluq, hətta milyardlıq yeyintilər olması barədə məlumatlar daim yayılır. Və çox yəqin ki, Müdafiə Nazirliyi də bu halda istisna deyil. Ancaq konkret məsələlər barədə Üzeyir Cəfərovun məlumatları yəqin ki, mənimdən çox olar. Çünki o hərbiçilərlə birbaşa əlaqədar olan, xüsusilə indiki ordu rəhbərliyində olan şəxsləri yaxından tanıyan bir hərbiçidir və bu baxımdan mənə elə gəlir ki, o yəqin ki, hansı informasiyaları əsasən belə fikirlər səsləndirir. Mən o vəzifədən azad edilən hərbiçilərin hərbi fəaliyyəti ilə yaxından tanış deyiləm. Yalnız Heydər Piriyevi mən yaxından tanıyıram. Mən də şəxsən onunla tanışlığım və münasibətlərim olmuş bir hərbiçidir. Birinci Qarabağ müharibəsində çox mühüm rol oynayan və Birinci Qarabağ müharibəsində özünü göstərmiş bir həm döyüşçü kimi, həm bir hərbi strateq kimi, kifayət qədər qabiliyyətli bir zabit kimi özünü göstərmiş hərbiçilərdən biri idi və uzun müddət il əslində o konkret hərbi işdən, yəni ordudakı bir bilavasitə fəaliyyətdən kənarlaşıb daha çox tədris müəssisəsinə rəhbərlik edirdi. Ancaq digər hərbiçiləri kimlər ki, vəzifələrdən azad olunublar, mən onların nə hərbi fəaliyyəti barədə məlumata malik deyiləm, nə onların davranışları barədə hər hansı bir fikir səsləndirmək üçün əlimdə informasiya yoxdur. Davam edirik. Azərbaycan Prezidentinin yerli televiziya kanallarına verdiyi müsahibə ilə orada maraqlı məqamlar var idi, mesajlar var idi, anonslar var idi. Eyni zamanda burada diqqətimizi çəkən məsələ Azərbaycan və Ermənistanın bu problemi iki dövlət arasında həll etməli olması məsələsi idi ki, yəni zəmanətçilərə heç bir ehtiyac yoxdur. Bu arada bu günləri Vaşinqton tərəfinin bir açıqlaması oldu. Vaşinqton, Azərbaycan və Ermənistan tərəflərinin Amerikada konkret olaraq mart ayında düzü tarix söylənilməyib, amma ay bəllidir, mart ayında görüşəcəyini bəyan edib. Həm də mart ayı Rusiyada seçki ayıdır, bu da diqqətdən yayınmayan bir məsələ oldu. Bu arada elə Rusiyanın Xarici İşlər Nazirliyinin sözçüsü Zaxarova Vaşinqton və Brüssel təşəbbüslərinə də münasibətini açıqlayıb, qərbi razı salmaq üçün yenə də uçurumun kənarına getməkdən və absurdluğa düşməmək lazımdır. Maria Zaxarova bu fikirləri paylaşıb, o qeyd edib ki, Vaşinqton-Brüssel platformaları beynəlxalq nüfuza malikdir, Ermənistan və Azərbaycan arasında danışıqlara legitimlik əlavə edir. Yəni bu zamana qədər Rusiya ancaq Moskva platformasına üstünlük verirdi və ilk dəfədir ki, Vaşinqton-Brüssel platformaları haqqında Rusiyanın yumşaldıcı bir mövqeyini də ortada gördük və Rusiya Xarici İşlər Nazirliyindən başqa bir açıqlama da diqqətimizi çəkdi. Qarabağda ermənilərə qarşı heç bir etnik təmizləmə aparılmayıb. Bu da Maria Zaxarovanın fikirləridir, bəyan edib ki, Ermənistan tərəfindən Qarabağda ermənilərə qarşı etnik təmizləmənin aparılmasına dair sübutu varsa təqdim etsin. Qarabağdakı Rusiya sülh məramları kontingentinin öhdəliyini yerinə yetirməməsi ilə bağlı rəsmi İrəvanın ittihamlarına cavab verən Zaxarov onu da qeyd edib ki, sülh məramlı qüvvələrə qarşı səsləndirilən ittihamlar da əsassızdır. Rusiya erməni siyasətçilərin Qarabağda Rusiya sülh məramlarına qarşı ittihamlarını destruktiv hesab edir və bunlar faktlarla manipulyasiya etmək cəhdləridir. Çox mühüm bir mərhələyə qədəm qoyuruq və görünür üzdə olan məlumatlardan başqa bəzi kularlarda və ya hansısa bir yəni açıqlanmayanda müzakirələr gedir və hər halda Maria Zaxarovanın bəyanatı elə-belə ortalığa çıxmış bir bəyanat deyil. Çünki siz haqlı olaraq dediniz ki, müəyyən dəyişiklik, müəyyən yumşalma açıqlamalarda hiss olunur. Çünki əvvəlki məqamlarda elə konkret olaraq Zaxarova və ya Lavrov və ya Putinin özü dəfələrlə bəyan ediblər ki, Qarabağ nizamlanması, bütövlükdə Azərbaycan-Ermənistan münaqişəsinin həll olunması 10 noyabr üç tərəfli sazişinə əsasən o baza üzərində həll oluna bilər. Amma indi birdən-birə Amerika Birləşmiş Ştatlarının və Avropa İttifaqının burada avtoritet adlandırılmasının özü də müəyyən geriyə doğru addımdır. Və görünür ki, bu addımlar həm Azərbaycan rəhbərliyi ilə, həm də Türkiyə rəhbərliyi ilə razılaşdırılmış müəyyən məsələlərin əks-sədasıdır, nəticəsidir. Və mənə gəlir ki, Azərbaycan bu məsələlərdən istifadə etməlidir və indiki şəraitdə müqavilənin bağlanması üçün mümkün şəraitin yaranmasından istifadə edərək nəhayət münaqişəyə son qoyulması üçün müqavilə bağlanmalıdır. Müqavilənin bağlanmasının şərtləri irəli sürülübdür. Azərbaycan 5 baza prinsipi irəli sürüb. Sonra bu prinsiplərin ikisini sonrakı mərhələyə saxlamaq
xüsusilə delimitasiya və demarkasiya məsələsinin sonraki mərhələyə saxlanması şərti ilə sülh sazişinin bağlanması mövzusu ortalığa atılıb və bu məsələ ətrafında müzakirələr gedir. Azərbaycanın bir mənalı olaraq irəli sürdüyü tələb məhz 8 anklav olan kəndin Azərbaycana qaytarılması məsələsi idi. İndi bu məsələdə də müəyyən dəyişikliklər var və son dövrlərdə, elə son günlərdə bu 8 kəndin anklav olmayan, yəni Azərbaycanla birbaşa sərhəddə yerləşən 4 kəndinin məsələsinin dərhal qeyd şərtsiz, müzakirəsiz həll olunması məsələsi ortalığı atıb ki, mənə gəlir ki, Ermənistan tərəfi bu şərti qabul eləyə bilər. Və Ermənistan tərəfi bu şərti qabul edərsə, digər 4 anklavın məsələsinin müzakirəsini sonrakı mərhələlərə də saxlamaq mümkündür. Eyni zamanda Ermənistan tərəfi belə bir fikir irəli sürür ki, güya Azərbaycan ordusu Ermənistan ərazisində müəyyən yüksəklikləri ələ keçirib və bu da konkret olaraq Cermux əhalisinin Cermux ərazisində yaşamasına problemlər yaradır və s. Bu yüksəkliklər əvvəla mübahisəli yüksəkliklərdir. Çünki əgər sərhədlərin nəinki demarkasiyası, hətta delimitasiyası baş verməyibsə və bu sərhədlərə dair müxtəlif xəritələr, Sovet dövrünün müxtəlif xəritələri mövcuddursa, belə olan halda hansısa mübahisəli yüksəkliklərin Azərbaycan ordusu tərəfindən ələ keçirilməsi Azərbaycan ordusunun Ermənistan ərazisini işğal etməsi kimi dəyərləndirilə bilməz. Və biz bu məsələləri iştirak etdiyimiz bütün beynəlxalq tədbirlərdə də bu şəkildə diqqətə çatdırırıq, bu şəkildə deyirik və onların əslində məsələlərlə əlaqədar hər hansı əlavə argumenti qalmır. Müəyyən detallar var, məsələn, müəyyən ərazilər var ki, Ermənistan üçün həddən artıq əhəmiyyətlidir. Müəyyən ərazilər var ki, Azərbaycan üçün həddən artıq əhəmiyyətlidir. Məsələn, indi Laçında tikinti işləri gedir, kommunikasiyalar yaradılır, Kəlbəcərdə müəyyən işlər gedir, əhalinin ora keçirilməsi prosesləri öndədir. Məsələn, o yüksəkliklər elə strateji yüksəkliklərdir ki, həm yüksəkliklər Erməni silahlı qüvvələrinin nəzarəti altında olarsa, orada elə kommunikasiyaların, yollardan avtomobillərin istifadə etməsi, gedib ediş-gəliş məsələləri problem yarada bilər. Orada əhalinin təhlükəsizlik məsələləri nə qədər problemlər yarana bilər. Ermənistan təbii ki, Cermux əhalisinin orada olan təhlükəsizlik məsələsinə görə narahatdır. Biz də, məsələn, Laçın əhalisinin, Şuşa əhalisinin, Kəlbəcər əhalisinin təhlükəsizliyinə görə narahatıq və buna uyğun olaraq da ordumuzun gücündən və beynəlxalq hüquq normalarından istifadə edərək addımlar atmışıq. Amma bu məsələlər, əgər Azərbaycanla Ermənistan arasında həqiqi bir sülh sazişi imzalansa, həqiqi bir sülh münasibətləri, bir xoşməramlı münasibətlər yaransa və mən elə gəlir ki, bunun üçün indi bəlkə də son 30-35 il ərzində ilk dəfə münbit şərait yaranı, bu məsələləri hansısa şəkildə həll etmək mümkün ola bilər. Yəni, bu detallardır. Yəni, bu əsas prinsipial məsələ Azərbaycanla Ermənistan arasında sülh sazişinin bağlanmasıdır. Prinsipial məsələ Azərbaycanın Ermənistana, Ermənistanın da Azərbaycana qarşı olan, əslində bizim Ermənistana hər hansı bir ərazi iddiamız yoxdur. Təbii ki, Ermənistanın bir çox əraziləri, elə əksər əraziləri tarixi Azərbaycan torpaqlarıdır. Amma biz beynəlxalq hüquq normalarına uyğun olaraq bu məsələləri qaldırmırıq və hərbi müdaxilə yolu ilə bu əraziləri ələ keçirmək barədə Azərbaycan hər hansı bir mövqeyi yoxdur. Və dövlət başçısı səviyyəsində də dəfələrlə bəyan olunub ki, bizim ora hərbi müdaxilə etmək iddiamız yoxdur. Və əgər Ermənistan da həm Azərbaycana qarşı, həm Türkiyəyə qarşı, həm Gürcüstana qarşı ərazi iddialarından imtina edəcəksə və məsələn Azərbaycanla Ermənistan arasında, Türkiyə ilə Ermənistan arasında normal münasibətlər formalaşacaqsa, kommunikasiyalar açılacaqsa, diplomatik əlaqələr yaranacaqsa, tədricən zaman keçdikcə bu məsələləri sülh yolu ilə, danışıqlar yolu ilə, müzakirələr yolu ilə həll etmək mümkün olacaq. Əgər məsələn Azərbaycan üçün Ermənistan hər hansı bir hərbi təhlükə, işğal təhlükəsi yaratmayan bir dövlətə çevriləcəksə, təbii ki, bu yüksəkliklər də, yəni bu hərbi baxımdan strateji olan yüksəkliklər də, yüksəkliklərin də əhəmiyyəti xeyli dərəcədə azalacaq və bu məsələləri gələcəkdə bu şəkildə müzakirə etmək olar. Bütün dünyada sərhədlərin ümumiyyətlə açılması prosesi gedir. Yəni belə bir proses mövcuddur. Amma təəssüf ki, Rusiyanın mövqeyindəki son dəyişikliklərdən və faktiki olaraq Rus silahlı qüvvələrinin Azərbaycan ordusunun qarşısını almamaq xətti götürməsi baş verdikdən sonra indi Fransa bu məsələlərdə kifayət qədər fəallaşıbdır. Ermənistanı silahlandırır, Ermənistana siyasi dəstək verir, Ermənistanı beynəlxalq hüquq normalarına zidd olan tezislərlə,
zidd olan qətnamələrlə müdafiə edir və Ermənistanda elə bir ki, Azərbaycana qarşı bir ruh yüksəkliyi, bir revanşist ruhun qorunub saxlanmasına xidmət edən davranışlar aparır. Yəni bu baxımdan Fransanın mövqeyi ilə, yəni əgər söhbət keçmiş Minsk qrupu həmsədrlərindən gedirsə, Rusiyanın mövqeyində müəyyən təbəddülatlar baş veribdir. Xüsusilə Ukrayna müharibəsindən sonra Rusiya bu regionda öz mövqeyini bir qədər dəyişdirib. Buna mənalı gəlir ki, təkcə Azərbaycan-Rusiya münasibətləri yox, Türkiyə-Rusiya münasibətləri də ciddi təsir göstəribdir. Ancaq Fransa əksinə, yəni 2-ci Qarabağ müharibəsindən sonraki dövrdə tamamilə Azərbaycana qarşı birmənalı mövqe tutmaq xətti götürüb və Fransanın bu mövqeyi faktiki Fransanı bu məsələlərdə arbitr rolu oynamaqdan, yəni bu vasitəçi rolu oynamaqdan kənarda saxlayıb. Yəni bu Fransanın özünün apardığı siyasətin nəticəsidir. Əgər bir dövlətin başçısı açıq şəkildə bir mənalı olaraq bildirirsə ki, onun dövləti, yəni Fransa Ermənistanın tərəfindədir. Ermənistanın maraqlarını təmsil edir. Təbii ki, o bu məsələlərdə vasitəçi rolunda ola bilməz. Yəni bu baxımdan Amerika Birləşmiş Ştatlarının məsələlərlə əlaqədar mövqelərində müəyyən nüanslar olsa da, bizi qane eləməyən müəyyən nüanslar olsa da, hər halda Amerikan rəsmi dairələri dəfələrlə bəyan ediblər ki, onlar münaqişənin Azərbaycan və Ermənistan arasında aparılan müzakirələr nəticəsində həll olunmasının tərəfdarıdırlar və buna şərait yaratmaq üçün də əllərindən gələni etməyə hazırdırlar. Və mənə elə gəlir ki, Azərbaycan üçün də, Ermənistan üçün də bu münaqişənin yekun həlli sülh sazişinin imzalanması hər hansı bir vasitəçinin iştirakı olmadan həyata keçirilməlidir. Çünki burada kim vasitəçilik eləmək istəyirsə, o öz maraqlarını yürütməyə çalışır. Yəni buna təbii yanaşmaq lazımdır. Əgər Fransa burada vasitəçilik missiyasını irəli sürürsə və istəyirsə ki, bu prosesdə Fransa iştirak etsin, təbii ki, Fransanın Cənubi Qafqazda mövqelərini möhkəmləndirmək, bu regionda təsir imkanlarını artırmaq marağı var və ona çalışacaq. Ya Rusiya məsələn uzun illər bu 200 ildən çox bir müddətdə bu yəni 200 ilə yaxın bir müddətdə bu regionda konkret olaraq elə deyək ki, Azərbaycan ərazisində təsir imkanlarına malik olubdur. Bu əraziləri işğal edibdir və bu ərazilər Rusiyanın himayəsi altında, müstəmləkəsi altında sonrakı dövrdə formal olaraq Sovet Respublikalarından biri kimi fəaliyyət göstəribdir. Amma indi vəziyyət dəyişib və Rusiya da istəyir ki, öz maraqlarını qoruyub saxlasın, öz maraqlarını itirməsin. İranın oxşar maraqları var. İran da təsir imkanlarını bu regionda saxlamağa və ya artırmağa çalışır. Çünki indi son dövrlərdə Amerika Birləşmiş Ştatları ilə İran arasında münasibətlər bir qədər də kəskinləşibdir. Və İsrail-İran münasibətləri, ABŞ-İran münasibətləri təbii ki, İranın hərbi siyasi rəhbərliyini narahat edir və onlar istər Azərbaycanda, istər Ermənistanda öz təhsil imkanlarının artırılmasında maraqlıdırlar ki, sərhəd bölgəsində İrana düşmən olan, İrana qarşı olan, İranın oponenti olan dövlətlərin təhsil imkanları artmasın. Yəni bu baxımdan Azərbaycanın da, Ermənistanın da maraqlarına uyğun olan əsas yol məhz iki dövlət arasında aparılan danışıqlar nəticəsində sülh sazişinin bağlanmasıdır ki, biz buna çalışmalıyıq. Və sizcə sülh sazişində ən çox hansı məsələlər öz əksini tapmalıdır və Azərbaycan tərəfinin təbii ki, təqdim etdiyi sülh sazişində bu məsələlərə önəm verilməlidir. Düz Ermənistan tərəfi öz mövqeyini açıqlayır. Ermənistanın Xarici İşlər Naziri Mirzoyan səviyyəsindəki onlar ərazilərinin tanınmasıdır, digər məsələlərdir ki, bunda iddia edirlər və Azərbaycan tərəfi orada konkret nələri göstərməlidir? Yəni Azərbaycan 5 baza prinsipi irəli sürübdür və bu baza prinsipləri elə prinsiplərdir ki, hətta Ermənistanın baş naziri Nikol Paşinyan da açıqlamaların birində dedi ki, Azərbaycan irəli sürdüyü təkliflərdə müzakirəyə qəbul edilməyəcək bir məsələ yoxdur. Yəni söhbət hər iki dövlətin bir-birlərinin ərazi bütövlüyünü tanımasından gedir. Söhbət bu dövlətlərin gələcəkdə də bir-birlərinə qarşı hər hansı bir ərazi iddialarının irəli sürməməsindən gedir, söhbət kommunikasiyalarının açılmasından gedir, söhbət sərhədlərin delimitasiya və demarkasiyası prosesindən gedir və s. Yəni, bunlar ən mühüm olan məsələlərdir. Məsələlərin birincisi, ən mühümü ərazi bütövlüyü məsələsinin tanınmasıdır. Yəni, istər Azərbaycan-Ermənistan, istərsə də Ermənistan-Azərbaycan ərazi bütövlüyünün tanınması məsələsi bir dəfəlik həll olunmalı və öz sazişdə əksini tapmalıdır. Yəni, bu baxımdan mən hesab edirəm ki, yaxın keçmişdə Ermənistan Nazirlər Kabineti aparatı və Azərbaycan Prezidenti aparatı tərəfindən imzalanmış birgə bəyanatda bu prinsiplər əsasən özünü göstəribdir. Yəni bu ciddi bir sənəddir və
tarixdə istifadə oluna biləcək bir sənəddir. Amma ümumiyyətlə, dövlətlər arası saziş bağlanmalıdır. Yəni, yalnız bu məsələlər bəyanatla, açıqlama ilə, belə niyyət protokolu ilə həll olunmalı deyil. Və belə bir saziş bağlanarsa, sərhədlərin delimitasiya məsələsində razılığa gəlmək mümkündür. Yəni, çünki konkret olaraq hər hansı bir ərazilərin, yox, orada ümumiyyətlə prinsiplər müəyyənləşir ki, sərhədlər hansı prinsip əsasında müəyyənləşir. Demarkasiya məsələsi isə uzun da çəkə bilər. Azərbaycanın heç Rusiya ilə sərhədlərin demarkasiyası başa çatmayıbdır. Gürcüstanla Azərbaycanın çox yaxşı münasibətləri var. Gürcüstanla sərhədlərin delimitasiya və demarkasiya məsələsi təxminən 30% həyata keçirilibdir. Yəni, bu sonraki prosesdir. Yəni, bu məsələni doğrudan da sonraki mərhələyə, əgər ümumi siyasi iradə olsa, ümumi razılıq olsa, ərazi bütövlüyünün tanınması, kommunikasiyaların açılması, diplomatik münasibətlərin yaranması, ərazi iddialarından gələcəkdə də istifadə etməmək öhdəliyinin götürülməsi, Ermənistanda Azərbaycana qarşı, Azərbaycanda Ermənistana qarşı bu düşmənçilik siyasətinə son qoyulması, öhdəliklərinin götürülməsi və s. kimi məsələlərdə razılığa gəlmək mümkündür. Və əgər bu prinsipal məsələlərdə razılığa gəlinərsə, mənə görə ki, zaman keçdikcə, bu məsələlərin həll olunması mümkün olacaq. Yəni, Ermənistan əslində 44 günlük müharibədən əvvəlki dövrdə olan Ermənistan deyil. Ermənistan cəmiyyətində əhval-ruhiyyə xeyli dərəcədə dəyişilibdir. Yəni, o böyük Ermənistan, bu Velikaya Armeniya, bu genosid ideyaları, Azərbaycanın bütün ərazilərini hətta işğal etmək təbliğatı, Azərbaycan xalqını aşağılamaq, təhqir etmək, köçəri adlandırmaq və hər fürsət düşdükcə erməni xalqının Azərbaycan xalqından üstünlüyünü təsdiq eləməyə, sübut eləməyə çalışan deməli, iddialar irəli sürmək ritorikası xeyli dərəcədə yumşalıbdır. Yəni, hətta Ermənistanın bəzi dövlət xadimləri, bəzi millət vəkilləri, deputatları, Ermənistan parlamentinin üzvlərini nəzərdə tuturam. Sonra bəzi blogerlər, baxırsınız ki, əvvəlki ritorikada danışmırlar. Yəni, düşmənçilik ritorikası xeyli dərəcədə azalıbdır. Bu 44 günlük müharibə erməni cəmiyyəti üçün sanki bir soyuq duş rolu oynayıbdır və onlar reallıqlara, gerçəkliklərə indi daha açıq gözlə baxmağa çalışıblar və mənə elə gəlir ki, zaman keçdikcə, əgər Azərbaycanla Ermənistan arasında, Ermənistanla Türkiyə arasında normal münasibətlərin formalaşmasının üstünlüklərini Ermənistan cəmiyyəti hiss etdikcə, Azərbaycana qarşı, Türkiyəyə qarşı, Türk toplumuna qarşı, Türk millətinə qarşı olan bu nifrət ritorikası da, nifrət təbliğatı da xeyli dərəcədə azalacaq. Bizə gəldikdə isə biz heç vaxt heç kəslə düşmənçilik siyasəti aparan bir xalq deyilik. Yəni, bizə qarşı kimsə olarsa, biz onlara cavab verən bir xalqı, hətta bəzən cavabımız da çox sərt olmur. Amma biz öz tərəfimizdən təşəbbüs göstərərək hansısa millətlərə, hansısa xalqlara qarşı düşmənçilik yürüdən, düşmənçilik aparan xalq deyilik. Yəni, Ermənistan, əgər Ermənistan cəmiyyəti o seçimi edərsə ki, Azərbaycanla münasibətləri normallaşdırsın, bu düşmənçiliyə bir dəfəlik son qoyulsun, mənə elə gəlir ki, Azərbaycan cəmiyyətində bu məsələ bir problem yaratmayacaq. Və Arif bəy, əslən qalsa siyasi kulvarlarda da bu mövzu tartışılır sülh sazişi ilə bağlı. Bəzi siyasətçilər bu qənaətdədir ki, ümumiyyətlə sülh sazişi imzalanmaya da bilər, Azərbaycan təkid etməsin artıq sülh sazişinə. Çünki Ermənistan hər vəclə vaxtı uzatmağa çalışır, sülh sazişindən qaçır, müxtəlif təkliflər səsləndirirlər, vaxtı uzadırlar və hətta elə qoşunların güzgü prinsipi əsasında sərhədlərdən çıxarılması xəbərlərini də tirajlayırlar. Bu addımlar atılır Ermənistan tərəfindən. Siz necə fikirdəsiniz? Mütləq şəkildə mi sülh sazişi imzalanmalıdır? Məncə mütləq şəkildə imzalanmalıdır və hesab edirəm ki, bu il imzalanmalıdır. Çünki bütün məsələlər rəsmi sənədlərlə ortalığa qoyulmalıdır. Çünki istənilən hadisələrin başqa cür inkişafı, geopolitik vəziyyətin dəyişməsi mümkündür. Yəni, əgər Azərbaycanın ona qarantiyası olsa ki, Ermənistan, deyək ki, indiki ritorikasını həmişə qoruyub saxlayacaq və Azərbaycan ərazilərini işğal etmək niyyətinə düşməyəcək və ya Ermənistana havadar olan dövlətlər öz təhsil imkanlarını artırmaq üçün Ermənistandan yenə də Azərbaycana qarşı istifadə etməyəcəklər, təbii ki, sülh sazişi imzalamamaq da olar. Və bu məsələləri sonraki mərhələləri də saxlamaq olar. Amma mənə gəlir ki, indi Azərbaycan üçün sülh sazişinin bağlanması məsələsi ilə əlaqədar uğurlu bir məqamdır. Məncə Ermənistan üçün də uğurlu bir məqamdır. Əslində,
Güya Azərbaycana qarşı bu 30 ildən çox işğalçılıq siyasəti yürüdərkən erməni xalqı, erməni dövləti çox mu inkişaf etdi, çox mu irəli getdi? Yəni onların da itkiləri az deyil. Həm kifayət qədər insan itkisinə məruz qalıblar. İqtisadi layihələrdən kənarda kommunikasiyalardan kənarda qaldılar, iqtisadi inkişafdan kənarda qaldılar. İndi də faktiki olaraq bir təcrid olunmuş blokada vəziyyətindədirlər. Yəni Azərbaycanın öz problemləri var. Amma Ermənistanın problemləri Azərbaycanın problemlərindən çoxdur. Yəni Ermənistanın ən böyük problemi demoqrafik problem. Əgər Ermənistanla Azərbaycan arasında müharibə olmasaydı və Ermənistan Azərbaycanı işğal etmək məqsədinə, fikrinə düşməsəydi, Ermənistan cəmiyyətində indiki kimi böyük bir böhran, böyük bir apatiya olmazdı və erməni xalqı Ermənistanı tərk etməzdi. Bu dəqiqə Ermənistanda ən böyük problemlərdən biri demoqrafiya problemləridir. Çünki düzdür, onlar çox böyük ərazilərə iddia edirlər, hətta üç dəniz arasında olan bütün ərazilərə, amma Ermənistan 27 min kvadrat kilometr ərazisi olan Ermənistan bugünə qədər öz ərazisində normal şəkildə insanların məskunlaşması üçün kifayət qədər əhaliyə malik deyil və əhali artıq 3 milyonun altına düşüb və deyilənlərə görə hətta bu rəqəmin özü şişirdilmiş bir rəqəmdir. İndi biz də erməni siyasətçilərinin, erməni toplumunun məsələləri şişirtmək qabiliyyətinə bələd olduğumuz üçün əminik ki, əhalinin sayı da yəqin ki, xeyli dərəcə şişirdilir. Məsələn, biz bilirik ki, Qarabağ ərazisində Xan kəndində, Ağdərədə və digər erməni əhalisinin yaşadığı ərazilərdə erməni əhalisinin sayı 50 minin altındaydı. Yəni bu dəqiq bilinir və bu barədə bizim kifayət qədər məlumatımız var. Onlar bu 50 minin də 50 minin altında olan əhalinin də təxminən bir 10 mini Ermənistandan gəlmiş silahlı qüvvələri idi. Yəni indi isə onların 100 min olduğunu bəyan edirlər. Güya 100 min nəfər, 100 min erməni əhalisi Azərbaycan ərazisini tərk edibdir. Halbuki orada əhalinin nə qədər əhalinin oranı tərk etməsi ilə əlaqədar Azərbaycanın əlində görüntülər var. Yəni onlar sərhəddən keçiblər və o adamları ilə o kameralarda olan görüntülərdən sayıb müəyyən etmək mümkündür ki, nə qədər erməni əhalisi Azərbaycan ərazisini tərk edibdir. Yəni bu məsələlərlə əlaqədar Ermənistanın itkiləri Azərbaycanın itkilərindən daha çoxdur. Baxmayaraq ki, bu müharibəni onlar başladılar. Azərbaycanın ərazi Azərbaycana qarşı ərazi iddiaları irəli sürdülər. 10 minlərlə itki verdilər. Azərbaycandan da 10 minlərlə insanın həlak olmasına, milyona dək əhalimizin öz yurd yuvalarından didərgin düşməsinə, qaçqın düşməsinə, köçkün düşməsinə səbəb oldular. Amma nəticədə də heç nə qazanmadılar. Yəni itkiləri heç də Azərbaycanın itkilərindən az deyil. Yəni böyük itkilərə məruz qaldılar. Və bunu Ermənistanda başa düşən insanlar var. Açıq aydın hal-hazırda Ermənistanın özündə bu məsələlərlə əlaqədar ikili münasibət formalaşıbdır. Məsələn, əgər 80-ci illərin sonu, 90-cı illərin əvvəllərində konkret olaraq, məsələn, Zori Balayanın adını götürək, Ermənistan xalqı üçün böyük bir milli qəhrəman statusunda idisə, indi o çox ağır xəstə olmasına, heç bir fəaliyyət göstərmək imkanlarına malik olmamasına baxmayaraq, ona qarşı çox sərt bir mövqe mövcuddur Ermənistanda və açıq şəkildə ona qarşı bir kampaniya gedir. Yəni tək ona qarşı yox, onun kimi siyasət yürüdənlərə qarşı, elə Kaçaryanın siyasətinə qarşı, Sarkisyanın siyasətinə qarşı, yəni bu şəxslər Qarabağı işğal edərkən və Qarabağda Azərbaycanlı əhalisini Qarabağdan çıxararkən, etnik təmizləmə siyasəti apararkən erməni xalqı bu şəxsləri milli qəhrəman kimi qəbul edir. Amma indi əksinə onlar heç gördünüz son seçkilərdə heç parlamentdə yer almaq imkanlarına malik olmadılar. Paşinyan müharibədə uduzan bir hakimiyyətin rəhbəri olmasına baxmayaraq keçirilən az çox demokratik seçkilərdə yenə erməni xalqının əksəriyyətinin səsini almağa nail oldu. Amma ərazilərimizi işğal etmiş və bu işğal prosesinin başında durmuş Kaçaryan, bu işğal prosesinin başında durmuş Sarkisyan Ermənistanda səs ala bilmədilər və parlamentdə o partiya ikisinin partiyasından birinin müəyyən nümayəndələri var, amma demək olar ki, onlar Ermənistan siyasətinə təsir etmək imkanlarına malik olan bir azlığa da hətta nail ola bilmədilər. Yəni bütün bunlar Ermənistan cəmiyyətində ciddi dəyişikliklərin baş verdiyinin göstəricisidir və Azərbaycan hakimiyyəti də ümumiyyətlə bütün Azərbaycan cəmiyyəti də bunları nəzərə almalıdır. Yəni mən bir daha onu təkrar edirəm ki,
44 günlük müharibədən əvvəl mövcud olan, yəni 90-cı illərdə mövcud olan, sonraki 2000-ci illərdə müharibəyə dək, ikinci Qarabağ müharibəsinə dək mövcud olan Ermənistan cəmiyyəti artıq yoxdur. Yəni bu cəmiyyət dəyişilibdir və biz bu cəmiyyətə də o cəmiyyətə olan münasibətimiz yox, bugünkü reallıqlara yanaşaraq münasibət bildirməliyik və çalışmalıyıq ki, bu şəraitdə Azərbaycanın mənafelərinə uyğun olan sülh sazişi imzalansın və bütövlükdə münaqişəyə bir dəfəlik son qoyulsun. Və Arif bəy, istəyərdim bir məsələyə də münasibətinizi öyrənək. Son günlər kütləvi informasiya vasitələrində bu xəbərlər manşet oldu. Arif Hacılı istifa verdi və təsisçilərdən biri olduğu Elçi bəy institutundan istifa verdi. Hərçənd ki, özünüzün açıqlamanız yayılmışdı elə bununla bağlı olaraq. Təsisçilərdən biri olduğum Elçi bəy institutu adlı qurumdan istifa verirəm. Səbəb Elçi bəy institutunun aparıcı üzvlərinin Elçi bəyin yüksək adından onun irsini tədqiq və təbliğ etmək üçün deyil, müsavatın təməl prinsipləri ilə üst-üstə düşməyən şəxsi maraqların naminə istifadə etməsidir. Bu sizin açıqlamanız. Və orada Elçi bəy institutunda da kimlər var idi, o rəhbər şəxslər, onların da adları mətbuatda tez-tez... Orada rəhbər şəxslər də yoxdur. Ora belə sanki bir dəyərli masa kimi bir qurumdur və... Aparıcı üzvlər. Aparıcı üzvlər rəhbər şəxslər demək deyil. Yəni, aparıcı üzvlər kimlər olduğu məlumdur. Və mən əslində bu qurumda... Amma sizi ad çəkməsiniz, Arif bəy, bundan bağlı. Ad indi də çəkməyəcəm. Çəkməyə ehtiyac yoxdur, çünki... Bu məsələləri dərindən bilən adamlar söhbətin kimlərdən və nədən getdiyini çox yaxşı bilirlər və mənim mesajım da onlaradır. Bu qurum yaranarkən mən tamamilə başqa bir struktur təklif etmişdim, tamamilə başqa hədəflər təklif etmişdim və bunlar razılaşılmışdı. Amma sonra, nə idi hədəflər? Yəni, belə gəl ki, bu məsələ bizim müzakirəmiz üçün, yəni demokratçılar üçün maraqlı olan müzakirə deyil. Bu mənim əsas fəaliyyətim. Müsavat Partiyasındakı fəaliyyətimdir. Müsavat Partiyasının həm bir uzun illər rəhbər şəxslərindən biri, eyni zamanda son 10 il ərzində Müsavat Partiyasının rəhbəri olaraq mənim əsas siyasi fəaliyyətim bu qurumla, Müsavat Partiyası ilə bağlıdır və Müsavat Partiyasında öz fəaliyyətimi elə bundan əvvəlki illərdə də Müsavat Partiyası təsis olunan 92-ci ildən bu üzə stabil olaraq davam etdirmişəm və həyatımın sonuna dək də davam etdirmək niyyətindəyəm. Elçi bəy institutu ilə də bağlı açıqlamam vermişəm, əlavəm yoxdur. Açıqlamam vermişəm, əlavəm yoxdur. Və təşəkkür edirəm Arif bəy, çox sağ olun. Çox sağ olun. Və dəyərli izləyicilərimiz, xatırladaq ki, studiyamızın qonağı Müsavat Partiyasının başqanı Arif Hacılı idi. Biz Arif bəylə gündəmi dəyərləndirdik. Siz isə Laf TV-ni dəyərləndirin, bəyənin, abunə olun, paylaşın. Sağ olun, salamat qalın.